Hər vaxtınız xeyir. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam. Dünyaya baxışın bugünkü buraxılışında izləyəcəksiniz. Ban Ki-moon Rusiya ilə Ukrayna arasında siyasi dialoqa çağırıb. Suriya yaraqları 45 ficilini azad etməzdən əvvəl tələblər irəli sürüb. Pakistanda oturaq nümayişlər davam edir. BMT'nin baş katibi Ban Ki-moon Ukrayna böhranının həlli üçün Rusiya ilə Ukrayna arasında siyasi dialoqa çağırıb. Cənab Ban bəyanatı Ukrayna separatçılarının lideri Andrey Purgin atəşkəs və məhbus mübadiləsini müzakirə etməyə hazır olduğunu deməsindən bir gün sonra Yeni Zelandiyada verib. Purgin bazar ertəsi Belarusun paytaxtı Minskdə keçirilən ilk sülh danışıqlarında çıxış edib. Rusiya pərəst separatçılar daha artıq müxtariyyət verilsə, Ukraynanın tərkibində qalmağa razı olduqlarını deyib. Digər bir xəbərdə Rusiyalı rəsmi prezident Vladimir Putinin Rusiyanın Ukrayna paytaxtı Kiyevi 2 həftə ərzində işğal edə biləcəyi haqda şərhinin kontekstdən çıxarıldığını deyib. Cənab Putinin müavini Yuri Uşakov müxbirlərə deyib ki, İtaliyanın La Repubblica qəzətində dərc edilmiş sitat tamamilə fərqli məna daşıyır. Qəzət bu həftə yazıb ki, cənab Putin Avropa Komissiyasının sədri Jose Manuel Barroso ilə telefon söhbətində deyib ki, istəsə Kiyevi 2 həftədə zəbt edə bilər. Fijinin hərbi komandiri deyib ki, Suriyada Əl-Qaida ilə əlaqəsi olan yaraqlılar 45 Fijili BMT sülh məramlısını azad etməzdən əvvəl onların bir sıra tələblərinin yerinə yetirilməsini istəyib. General Moses Tikoitogo deyib ki, Nusra cəbhəsi qrupu BMT-nin terrorçu təşkilatlar siyahısından çıxarılmasını, Dəməşq ətrafındakı ərazilərə humanitar yardımın çatdırılmasını və döyüşdə 3 üzvünün öldürüldüyü üçün kompensasiya verilməsini tələb edib. General əskərlərin təhlükəsiz dönüşünü təmin etmək üçün BMT-nin bütün resurslardan istifadə edəcəyini deyib və təşkilatın baş katibi Ban Ki-moon-a minnətdarlığını bildirib. Ban Ki-moon onların azad edilməsi üçün müraciət edib və deyib ki, BMT vasitəçiləri silahlı qruplarla sühməramlıların azadlığa buraxılmasını müzakirə edir. İrlandiya Müdafiə Naziri gələn ay Qolan yüksəkliklərinə daha çox sühməramlı göndərməzdən əvvəl BMT-dən təhlükəsizliyə dair təminat verilməsini istəyib. İyun ayında İslam dövləti yaraqlıları tərəfindən oğurlanmış İraq əskərlərinin qəzəbli qohumları parlament binasına hücum edib. Rəsmilər bugün polisin onları parlament binasından çıxarmağa çalışmasına baxmayaraq, hiddətli insanların binanı tərk etməkdən imtina etdiklərini deyib. İnsan haqları qrupu Amnesty International'ın bugün açıqladığı hesabatda deyilir ki, İslam dövləti ölkənin şimalında tarixi miqyasda etnik təmizləmə apararaq qeyri-ərəbləri və sünni olmayan müsəlmanları məhv edir. Yeni hesabatda İslam dövləti yaraqlarının həyata keçirdiyi təmizləmə kampaniyasına insan oğurluqları və kütləvi qətlilərin də daxil olduğu deyilir. Bu arada isə İraq qüvvələri, Kürd döyüşçüləri və Şiə silahlılar Kərkükün cənubundakı Süleyman bəy qəsəbəsinə daxil olaraq İslam dövləti yaraqlarının 3 aylıq nəzarətinə son qoyub. ABŞ ordusunun dünənki məlumatında deyilir ki, bazar günü İslam dövlətinə qarşı Mosul bəndi yaxınlığından başlayan hava hücumları davam edir. Bazar ertəsi eləcə də Britaniya Başnaziri David Cameron parlamentdə bildirib ki, Britaniya ABŞ-ın İraqda IŞİD-ə qarşı hava hücumlarını dəstəkləyir. O, İslam dövlətinin yaratdığı terror təhlükəsinə qarşı Britaniyanın yeni qanun qəbul etməli olduğunu bildirib. Pakistanda nümayişçilərin həftələrdir etirazına baxmayaraq istefa verməyi rədd edən Başnazir Nəvaz Şərifi dəstəkləmək məqsədi ilə yürüş təşkil edilməsi üçün parlament növbədən kənar sesiya keçirib. Açılış çıxışında Daxili İşlər Naziri Cavdri Nisar Əli Xan nümayişçiləri tənqid edərək etiraz aksiyalarını Pakistana qarşı terrorçular və saxta inqilabçılar tərəfindən idarə edilən üsyan adlandırıb. 2 həftədən çoxdur minlərlə nümayişçi, müxalifət lideri İmran Xan və populist dindar Tahir Ul Qadri İslamabadın mərkəzi hissəsindəki çadırda gecələyib. Onlar keçən il hakimiyyətə gələn baş naziri
seçki saxtakarlığında və korrupsiyada ittiham edərək onun istefasını tələb edir. Ötən həftə sonuna dək əsasən dinç keçən nümayişlər son günlər zorakılığa səhnə olub və nəticədə 3 nəfər ölüb, yüzlərlə insan yaralanıb. Günün mühüm xəbər və reportajlarını, habelə bloqlarımızı Amerikanın Səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanınsesi.org'dur. Washingtondan Amerikanın Səsinin televiziya studiyasından mən Bəxtiyar Zamanov sizlə xudahafizləşirəm. Salamat qalın.